Xalq artisti Azər Zeynalov əməliyyat olunub. Big As xəbər verir ki, Ölkə As saytının əldə etdiyi məlumata görə səhhəti qəfil pisləşən sənətkar açıq ürək əməliyyatı keçirib. Faktı sənətkarın ailəsindən təsdiq ediblər. Bildirilib ki, o hazırda danışa bilmir. Mart ayının 10-da Azər müəllim infarkt keçirmişdi. Həkimlər onun həyatını xilas etmək üçün ürəyinin bir damarına stent qoydular. Sonradan məsləhət olundu ki, 3 ay sonra əməliyyat edilsin. Aprelin 2-sində Respublika Diagnostik Mərkəzində açıq ürək əməliyyatı keçirdi.